Salam, hər vaxtınız xeyir olsun. Kanalımın dəlilizləri Hörmətli mənimlərim, xoş gəldiniz hər birinizə. Ümid edirəm ki, hər birinizin əhval-ruhiyyəsi maksimum dərəcədə yüksəkdir. Mən Gəşən Həşməva. Bu gün sizlərə Təhsil Nazirinin rəsmi sertifikasiya proqramı üzrə qurikulumdan hazırlanmış modulit tip testlərinin zəhnini təqdim edəcəm. Qeyd etdim ki, hər gün kanalımda sizlərə bu tip testlərlə məhiyyətini izahlar paylaşılır. Məs bu izahlardan xəbərdar olmaq istəyisinizsə, kanala mütləq şəkildə abunə olun. Baxın aşağı hissədə Gəşən Həşməva yazılıb. Onun sağ tərəfində qırmızı rəngdə abunə ol var. Həmin işarəyə toxunursunuz, abunə olursunuz ki, izahlar sizə bildiriş şəklində gəlsin. Həmçinin də ə, izahlarım sizə xoş olursa, əgər bu tibbi izahları tez-tez kanalda görmək istəyirsinizsə də, öz dəyərlə şərhlərinizi mənimlə bölüşməyi unutmayın. Bir məsələyindən nəzəri də çatdırım ki, bu hissədə əlaqə nömrəmizi qeyd etmişəm. Hal-hazırda 0-dan yeni açılan qruplarımıza istər miq, istər sertifikasiyə üzrə qeydiyyat davam edir. 055 280 59 24 nömrəsi ilə əlaqə saxlayaraq yeni açılan qruplarımıza qeydiyyatdan keçə bilərsiniz. İndi isə keçid alaq suallarımızın izahına. Başlayaq birinci sualımızdan. Deməli, bizə deyir ki, sinif rəhbərimiz Aqil, sinif rəhbərimiz Aqil müəllim bizə bildirdi ki, əgər yaxşı oxusanız, sizi gəzintiyə aparacam. Nümunədə kurikulumun hansı prinsipidir? Deyir bunu müəyyən edin. Ümumiyyətlə kurikulumun 6 dənə prinsipi var. Ə, və bu prinsiplərlə də bağlı bizə imtahanda situasiya, situasiya nə deməkdir? He, məntiqə əsasla hər hansı bir mühakimə verilir, ondan sonra nəticə çıxarsın. Ha, burada da şütai tipi testdə. Bu testimizdə bizə deyir ki, sinif rəhbərimiz Ağıl müəllim bizə bildirir ki, əgər yaxşı oxusanız sizi gəzintiyə aparacam. Baxın, əgər bir şey etməmişənsə Ədədi və uşaqlara bildirirsənsə, bu nəticə yönümlüçtür. Bəzən deyirlər ki, müəllimə bu məsələni qiymətləndirmə ola bilər və yaxud qeyribə şey. Xeyr, burada fikir verirsiniz məzmunda. Aql müəllim bizə bildirir ki, əgər yaxşı oxusanız, hələ etməyib Aql müəllim bunu. Yəni deyir ki, əgər olsa, mən sizi gəzintiyə aparacam. Yadınızda saxlayın, əvvəlcədən məyən olmuş şagird nailiyyətləri bizim nəticə yönümlük prinsipimiz. Bir daha təkrarlayırəm. Nəticə yönümlük o deməkdir ki, Əvvəlcə də məyənləşmiş şagird nailiyyətləri. Yəni əvvəlcə işimi planlayıram ki, mən təqribən bunları edəcəm. Və bunu da şagirdlərimlə bölüşürəm ki, uşaqlar, əgər siz dərsiniz yaxşı oxusanız, mən sizi gəzintiyə aparacam. Nə olacaq nəticə ünümük? Yəni nəticə ünümükdə bir işi görməmişdən qabaq sanki nəticə nə olacaqsa onu deyib uşaqlara stimul verirsən də, həvəs yaradırsan. Ə, deməli, doğru cavabımız olacaq nəticə ünümük. Burada Aqil müəllim nəticə ünümük prinsipinə riayət etmiş oldu. Doğru cavabımız B. Keç saf növbəti sualımıza. Növbəti sualımız da prinsiplərə aiddi, situasiya tipli testlərdir. Yəni imtahanda bu tip testlər qarşınızda çıxa bilər. Deməli, Renat dərslərinə çox aktiv iştirak edir, müəllimlərlə daim ünsiyyətdə olmağa çalışır, eyni zamanda dərsdən sonra karate ilə də məşğul olur. Fikir verirsiniz? Burada Renat həm Ağıl cəhətdən, idraki cəhətdən e, potensiallı uşaqdır, dərslərini oxuyur da, yəni vaxt-vaxtında. Həmçinin də hərəkətlə, kinestetika. Kinestetika nədir? Psixomotor, hərəkətlə. Yadınızda saxlayın, bizim şəxsi təyönmüş deyə bir prinsipimiz var. Bu prinsipdə 3 nə açar sözümüz var: idrak, ünsiyyət, psixomotor Burda fikirləris Renat dərslərinə çox aktiv iştirak edir. Müəllimləri ilə daim ünsiyyətdə olur. Bax, ünsiyyət var. Bəyəq məndə dedim, idrak, ünsiyyət, psixomotor. Yəni avtomatik açar sözümüz burada var imiş. Doğru cavabımız nə olacaq? Şəxsiyyət yönümlü. Yəni açar sözləri tapa bilərsiz. Bax, yaxşı deyirlər, üç dənə açar söz var. İdrak, ünsiyyət, bir də psixomotor. Yəni burada ünsiyyət də qurdu, həmçinin psixomotor karate ilə də məşğul olur, hərəkət də var. Deməli, şəxsiyyət yönümlü olacaq. Ümumi bu prinsipdən açar sözləri var. Dəstlərimizə qoşulan müdavi də bilər ki, tamamilə açar sözlər əsasında keçirəm mən dərsi. Və burada da açar sözümüz ünsiyyət oldu. Ünsiyyət bir də ə, hərəkət olduğu üçün, psixomotor olduğu üçün biz götürdüyü şəxsiyyət yönümlüdür. D variantı. Keç taliq növbəti sualımıza A, növbəti omuzsa deyir ki, Nahid psixoloq olmaq istəyir. Lakin anası onun seçiminə qarşı çıxaraq, e, yox, sən həkim olacaqsan deyir. Deyir, burada pozulmuş prinsipi müəyyən edin. Bu dövrümüzün qlobal problemlərindən biridir. Uşaqlar məsələn bir sahəni istəyir, valideynin istəyinə görə istəmədiyi bir şeydə gedir, oxuyur, təhsil alır, sonra işləyə də bilmir. Yəni bu biraz qlobal problemdir. E, çalışmalıq, yəni bir də övladlarınızın, övladların seçimlərinə qarşı bir də optimist olaq, onlara yön verəy. E, sən bunu etməzsən deməyə. Burda isə Nahidin anası e, bir növ şagirdin marağını qıraraq, e, yəni Nahidin də daha doğrusu marağını qıraraq, "Yox, sən həkim olacaqsan." Yəni onun marağını, potensialını heçə sayır. E, Nahid məsələn psixoloq olmaq istəyir. Bəlkə də ən tanınmış, ən gözəl bir psixoloq ola bilər. Onun marağı oradır, düzdür? Deməli, açar sözümüz şagird yönümlü isə də olacaq maraq. Maraq Yəni maraq, tələbat, potensial. Burada da Nahidin marağı psixoloqluqdur, amma ə, anası onun seçimə qarşı deyir, yoxsa həkim olacaqsan. Ə, beləcə şagirdin ə, marağını, yəni Nahidin marağını alt üst etmiş olur və beləcə bəki də isə həmin sahədə uğur qazanmayacaq. Deməli, doğru cavabımız şagird yönümlük. Bir daha və sualımızam. Aha, növbətcəmizə deyək, Nuray, e, yox, e, Nuray yolu piyada keçidi ilə deyil, e, özünə rahat olan şəkildə keçir. Və bunun təhlükəli olduğunu da bilir. E, Nuray hansı prinsip pozur? Baxın, e, burada bilir ki, ona təhlükəlidir. Yəni nəticəsini bilir. Əvvəlcədən bir şeyi bilir. Bax, mən sizə bayaq nə dedim, nəcə yönükdə? Əvvəlcədən məlum olmuş şagird nailiyyətləri. Yəni əvvəlcədən mən bilirəm ki, hansı nəticənin qarşılaşacağam. Amma onu bilə bilə məsələn elə elə də burda nura eləyir. Yəni bilir, amma eləyir. Nə olacaq? Doğru cavabımız nəticə yönümlülük. 4-cü sualımızda A variantı. Yadda saxlayın, nəticə yönümlükdə əvvəlcədən sən bilirsən ki, hə, bu falan şey sənə bucür təsir edər. Yəni əvvəlcədən məna olunur da hər şeyə. Açar sözümüz, sizə bir də açar söz verim, əvvəlcədən sözü. Əvvəlcədən sən bilirsən ki, səni bu nəticələr, bu şeylər gözləyir. Doğru cavabımız oldu A variantı. Çünki Nüray bildik ki, piyada keçiddə deyil, özünə rahat şəkildə keçdi ə, və onun o dərkəli olduğunu əvvəlcədən bilirdi. Bilə bilə, yəni e, yəni bir növ belə deyək ki, əvvəlcədən bu işi bilirdə ki, belə bir nəticəyə qarşılaşacaq. Doğru cavabımız A, ah, nəticə yönümlük. İkinci səhifə sualımız Hə, hə nəbəzəmizə deyir ki, müəllim şagirdin yaxşı oxuduqlarına görə, şagirdlərin daha doğrusu yaxşı oxuduqlarına görə onları sertifikatlarla mükafatlandırır. Baxın, sertifikatla mükafatlandırırımsa təbii ki, qiymətləndirmə standartı olacaq. Və əsasən qiymətləndirmə standartına aid çox test qarşınıza çıxmır. Məhz bu səbəbdən belə bir testə salmışam. Baxın, müəllim şagirdlərin yaxşı oxuduqlarına görə onları sertifikatla mükafatlandırır. Bir növ mükafat verirəmsə, onları və ya burda diaqnostik, formativ sözləri də yazılsa idi, bu yenə də qi qiymətləndirmə standardı olacaqdı. Yadınızda saxlayın. E, mükafat verirsənsə, yəni sertifikatda burada mükafat dedikdə sertifikatdır və yaxud kiçik hər hansı bir Həvəsləndirici başqa bir şeylər də ola bilər. Yəni şagirdlərin marağını oyuğun təbii ki, yəni, doğru cavabımız ona görə olur qiymətləndirmə standartı. Servikatla mükafatlandırdı və şagirdi bir növ Lorda desək, e, qiymətləndirdi. Yəni qiymətləndirmə standartı nədir? Şagirdin nailiyyət səviyyəsinə qoyulan dövlət tələbi. Yəni şagirdin nailiyyət səviyyəsi. Uşaqların, yəni şagirdlərimizin nailiyyət səviyyəsinə qoyulan dövlət tələbi. B variantı. Aha, keçək daha növbəti sualımıza. Depə, müəllim, Novruz bayramı ilə bağlı tədbir keçirir və tədbirdə xalqımıza məxsus milli e, rəqsələr ifa edilir. Bu istiqamətdən müəllim şagitlərdə hansı sərişləri formalaşdırır? Əfikir verirsiniz? Vəfa müəllim, başa hərti biz. Ümumiyyətlə bu tip testlər sə iki, iki qollu suallar deyildir də buna. Həm sərişləri soruşur, həm də pedaqoji tələbi soruşur bizdən. E, İç növbədə sualda sizə hansı rahat gəlirsə onu tapın. Pedaqoji tələbi rahat bilirsənsə onu götür. Sərişdəni rahat bilirsənsə onu götür. Yə hansı rahat gəlirsə. Aha, gə baxaq. Burada deyir ki, Vəfa müəllim Novruz bayramı ilə bağlı tədvir keçirir və bu tədvirdə xalqımıza məxsus milli rəqsələr ifa edir. Deyilir bu cüt təhsildə müəllim şagirdə hansı sərişdən və hansı pedaqoji tərəf formalaşdırır? Burada baxın, milli rəqsələr ümumiyyətlə şəxsiyyət ömrünün açar sözü milli e, mənəvi dəyərlərdir. Digər bir açar sözümüz isə milli mənəvi dəyərlərdir şəxsət yönümlükdə. Milli mənəvi dəyərlər sözü şəxsət yönümlü açar sözdür. Bir də burada deyir ki, "Məhəmməd müəllim Novruz bayramı ilə bağlı tədvir keçirir və tədvirdə xalqımıza məxsus milli rəqsələr ifa edir." Milli rəqsələr də ifa edirsə, bir növ nədir bu? Milli kimliyin bir növ şagirdimdə mən millilik kimliyinin dərki, fəal vətəndaş mövqeyi formalaşdırıram. Və plus da dediyimiz kimi, pedaqoji tələbimiz isə şəxsə yönümlük. Sərişdəmiş, sərişdə nədir ümiyyətcə? Sərişdə bacarıq deməkdir. Yəni məsələn desən, bu sərişdəli anadə sərişdəli, valideynində sərişdəli, müəllimdir, yəni bacarıqlıdır. Burada da millilik kimliyinin dərki, fəal vətəndaş mövqeyi, yəni Novruz bayramı bizim öz milli bayramımızdır, öz adət-ənənələrimizə hörmətlə yanaşmağı vəfə müəllim şagirdlərində aşılayır. Ona görə şəxsə yönümlük və milli kimlinin dərki və fəal vətəndaş mövqeyini şərhləsə. Pedaqoji tələbimiz oldu şəxsiyyət yönümlü, amma şərhlənmiz isə milli kimlinin dərki və fəal vətəndaş mövqeyi. D e, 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 və variantı. Keçidə bax növbəsualımız. Nə uyğunluğunu müəyyən edin. Hə-hə, görə görə biz uyğunluğu istəyir. Görək, e, doğru bax, 1-ə məsələn A yazılıb. Bu doğrudursa 1-ə e, A, 2-yə B. 3ə C, yəni bu aşağı hissələrdə yazılıb ki, hansına uyğundusa onu uyğunlaşdıraq. Yəni birə A deyil ha. Yəni deyir məsələn bu A hansına uyğundur? Sən onu yaz. E, məsələn bu B hansına uyğundur? Onu yaz. C hansına uyğundur? İndi gəlin uyğunlaşdıraq. E, Deməli bir də deyir ki, şagirdin istedadından üzə çıxır, üzə çıxarır. Ümumiyyətlə şagirdin istedadını üzə çıxarırsa, bu nə olacaq? İstedadların üzə çıxarılması təbii ki, şagird yönümlüldür. Deməli yazıram 1-ə B. Aha. Sonra 2-nə oxuyaq. Deyir təhsil məqsədləri, öyrədici, tərbiyeci, inkişaf etdirici. Bu üç söz varsa, öyrədici, inkişaf etdirici, tərbiyeci. Bax bu üç söz varsa, bu nə olacaq? Tamlıq. 2-yə yazıram A. Deməli 2A yazdıq, 1B, 2A, təbii ki 3də C qalacaq, amma gəlin oxuyaq. Şagirdlərin təhsil nailiyyətlərinin təhlil, təhlil sözü varsa, bir inkişaf yönümlülükdür. Baş açar söz təhlil. Təhlil sözü varsa, olacaq nə? İnkişaf yönümlülük. Deməli 3ə də oldu C. Deməli 1B, 2A, 3C. Gəlin baxaq. 1B, 2A, 3C. C variantı doğru cavabımız C. Aha, keçək növbəti sualımıza. Yeni müəllim şagirdinin dərsə həvəssiz yanaşdığını görür. Bununla bağlı valideyninlə əlaqə saxlayır və müəyyən məlumatlar əldə edir. Sonra təşkil etdiyi valideyn iclasında bu məsələni müzakirəyə çıxarır. Mənimlə bu müəllimin etik davranış qaydaları da mütləq şəkildə imtahanda qarşınıza çıxa biləcək sual tiplərindəndir. Ona görə diqqətli ol. Və burada fikir verin, müəllim şagirdin dərsə həvəssiz yanaşdığını görür. Bununla bağlı valideyninlə əlaqə saxlayır. Mənim məlumatlar əldə edildikdən yəni sonra onu iclas keçirdi. Təzəvür edim, bütün valideynlər arasında açıqlıq danışır. Sizcə nəyə pozdu? Müəllim digər valideynlə öz arasında olan konfidensiallığı pozdu. Yəni gizliliyi. Axı, müəllim kimsə məlumatlarını hansısa bir valideynə verməsi, ə, daşıması düzgün deyil axı. Bu ə, təbii ki, konfidensiallığı, gizliliyi pozub burada müəllim B variantına Doğrucağımız bir. Bir də məlumat qeyd etdim ki, müəllimin etik davranış qaydalarının izahını kanalımda yerləşdirmişəm. Həmçinin bunun PDF-ini də var. Əldə etmək istəsənsəz, əlaqə nömrəsinə əlaqə saxlaya bilərsiniz. Qeyd etdim ki, kanalda abunə olsaz, avtomatik gözdəklər gələcəksə. Həmçinin axtarış hissəsində yazın Gülşən Həşimova, müəllimin etik davranış qaydaları. Yazın həmin izahı da izləyin. Yəni mütləq şəkildə çünki imtahanda qarşınıza çıxa biləcək sual tiplərindəndir. Ha, keçid oxnəbət sualımıza. Deyil, şagird qurudulmuş gül ləçəklərindən çərçivə hazırlayır. Bu şəkildə psixomotor taksonomiya hansı mərhələdir? Baxın, şagird qurudulmuş gül ləçəklərindən çərçivə hazırlayır. Çərçivə hazırlayırsa, artikulyasiyadır. Özü psixomotor taksonomiya soruşursa bizə, artikulyasiya. Deyəciz, "Mənim niyə?" Çünki çərçivəni hazırlayanda gül lətəyindən tək istifadə etmir. Burada yapışqandan da istifadə edir və yaxud indi burada nələr çərçivəni hazırlamağa lazımsa, bir çox şeydən istifadə edir. Yadınızda saxlayın. Bir çox şeydən istifadə edirsə artikulyasiyadır. Doğru cavabımız D. Bir çox məlumatdan, bir çox bişeydən istifadə edirsə doğru cavabımız olacaq artikulyasiya. Yəni D variantı. Bir çox məlumatdan istifadə edirəmsə bir şey hazırlamaq üçün, doğru cavab nə olacaq? Artikulasiya. İmitasiya baxın, təqlid etməkdir. Nə isə e, kimisə təqrid etmək. Manipulyasiya hansısa bir təlimata e, və yaxud e, Lego-ya əsasən nə isə yığırsan. Məsələn, evdə xladenykalımsan, soyucucu deyək, xladinik deməyək, soyucu daha düzgün, e, dilimizin qaydalarına uyğun. E, Soyucuca amsan, həm də soyucunun hə bir növ baxmaq, yəni bilmirsən də necə istifadə edəcəksən, necə quraşdıracaqsan. Yəni yeni soyuducudur. Onun təlimatı olur da. Həm o təlimata baxsın, görsün hə, necə quraşdıra bilərsən onu. Və manipulyasiya budur. Bunda çıxaq. Dəqiqlik nədir? Dəqiqlik, dəqiqlik adı üstündə dəqiq olmaq. Yəni burada bir shift dəqiq eliyənə qədər çalışırsan, çabalayırsan evdə əqliykdə buso təbiiləşməyisə artıq o işdə mükəmməlləşmisən. Baxın, E variantımızda onun təbiiləşməyisə, o işdə mükəmməlləşməyisə. Tutaq ki, hansısa bir yeməyi bişirməkdə çox peşəkarsan, artıq hamı səni bilir ki, tutaq ki, bu yeməyi yaxşı bişirən sensən, ləvəngi yaxşı bişirirsən və yaxud ə, evdə hamı, nəsildə hamı deyir ki, ha bu yeməyi bu adam yaxşı bişirir. Yəni bu işdə artıq başdan təbiiləşib, peşəkarlaşib və yaxud adi müəllimlik peşəsində ə, ə, yeməyə qatmıyaq, admıyaq, <laughs> müəllimlik peşəsində hansısa bir tutarkı sahədə peşəkarlaşmışsan, təbiil, yəni bu sənin artıq hamı səni bunu ilə tanıyır. Bə təbiiləşmək budur, peşəkarlaşmaq belədir. Hə, deməli, doğru cavabımız oldu artikulyasiya, D variantı. Keç də ax növbə sualımıza Şagird müəllimin əlinə baxaraq hərfləri yazmağa çalışır. Baxın, burada müəllimin artıq əlinə baxaraq yazır. Bu imitasiyadır. Müəllimi təqlid edir. Bəyəxd dedim mi? Nə isə kimisə bir şeyi təqlid etmə. Bəli, bu artıq olacaq imitasiya. Təqlid edir burada şagird. Onun əlinə baxır, onun kimi başdır etməyə. Digər isə müəllim manipulyasiya nə olmur? Manipulyasiya ona görə olmur ki, burada hər hansı təlimata, Lego əsasında nə isə özü quraşdırıb özü hazırlamır ki, Onun için hani ben imitasyon üzerinde doğru cevabımız A. Qeyd etdim ki, takson meayətdə kanalda izah var. Yəni bu tip izahlardan yalnız və yalnız ə, abunə olaraq ə, bir növ belə deyim ki, məlumatlana bilərsiniz. Ona görə mütləq şəkildə çağırsın kanala abunə olun. Abunə olun ki, izahlar sizə bildiriş şəklində gəlsin. Həmçinin də xoş olursa bəyənməyi, sonda öz dəyərlə şərhlərinizi mənimlə bölüşməyi unutmayın. Milk və sertifikasiya üzrə də hazırda yeni qruplarımız yığılır. Bu qruplara da əlaqə nömrəsi ilə 055 280 59 24 əlaqə saxlayın yazıla bilərsiniz. Sağ olun, salamat qalın. Kanalı izləmədə qalın ki, bütün izahları bol-bol sizlər üçün kanalda yerləşdirək. Növbəti izahlarda görüşməyə ümid edirəm.